başa düşərsiniz. Bu səviyyədə keçirilən bayram bugünkü gün məndən ötəri həyatımın o deyilən sözlər nə qədər mənim ünvanıma deyildisə bugün o qiyməti siz verməyinizə görə bu qədər sözlər eşitdim. İnanın, ürəyim ağrıdı. Başım ağrıdı. Ağladım. Üstəlik ağlamaq da istəyirəm. Ona görə ki, mənim zəhmətim hədər olmadı. Bu qədər sözlər ki, siz dediniz, elə doğrudan da mən elə adam idim. Amma nəticəsini bilmirdim. Bilmirdim ki, mənim xəlqim, mənim balalarım, evlatlarım, mənim torpağımın nümayəndələri biləcəklərdir ki, Əminə xanım torpağına qurbandır. Əminə xanım millətinə qurbandır. Əminə xanım sazına, muqamına qurbandır. Əminə xanım özünə yer tapmış. Mən ömrü boyu istəmişəm Azərbaycan xalqını bütün dünyada tanıtdırım. Çünki Azərbaycan torpağı o qədər zəngindir. Bütün dünyada mən festivallarda olmuşam. Bütün ölkələrdə olmuşam. Amma Azərbaycan torpağı kimi bəhərli, gözəl, heç bilmirsən hansı sahədən danışasan, buğandan mı danışasan, bütün torpağımız oynayan torpaqdır, rəqsdən mi mübahisə eləyəsən, hansı sahədən, şeirdən mi mübahisə eləyəsən, rəssamlardan mı mübahisə eləyəsən, heç biri təkrar olunmayan bizim Azərbaycan xalqıdır. Ona görə yox ki, mən Azəri qızıyam. Mən haqqı deyirəm. Çünki dünyanın gedə-gedə ölkələrlə görüşə-görüşə mən görürdüm ki, Azərbaycan nə qədər zəngindir. Torpağı nə qədər bəhərlidir. Təkrar olunmayan torpaqdır. Ona görə də hamının gözü bu Azərbaycan torpağındadır. Ona mən heç mətəldə qalmıram və şübhə eləmirəm ki, ona görə gözlər bizdədir ki, belə torpaq, belə gözəllik, belə neymət heç bir yerdə olmur. Ona görə də İmum Dünya festivallarında Qızıl Vidal Alalı gəlmişik. Onun nümayəndəsi Ramiz Eynullayevdir. Samaya Büyün orada gimnaziyada işləyənlərdir. Amma nümayəndələr Roza xanımdır, Nailə xanımdır, Qorxmazdır və başqa uşaq Tutu xanımdır. Bunlar hamısı o qiymətə layiq olacaq. Xoşbaxtları xoşbaxtlayan, ona görə ki, mənim tərbiyə verdiyim evlatlarım bu günləri nəhayət mən onların fikrini eşitdim, onların ürək döyüntüsünü eşitdim. O təəccüblənmədim mən, amma indi bugünkü cənnət cücələri, bugünkü gördüyünüz o istedad, gördüyünüz gözəllik, onların ürəyini duydunuz mu siz? O rəqsə nə qədər məhəbbət, nə qədər Əminə xanıma hörmət, nə qədər insan dünyada deyir ki, nə istəyərdin, hansı cəlal istəyərdin, and olsun Allaha, heç bir şey istəmirəm. Bugünkü bayramı, tədbirini görən Oqtay müəllim, Oqtay müəllim onun gimnaziyası, mən orada 3 aydır hələ işləyirəm, 3 aydır, işləyim ki, mən orada bir böyük təşəbbüs göstərmişəm, yox. Amma o mən gördüyümü gördüm. O gimnaziya gələcəkdə bütün dünyada məşhur olan gimnaziya olacaq. Bizim uşaqlarımız tərbiyəsi, əxlaqı, namusu, oxumağı, çap, bütün sahələr o gimnaziyada var. Mən xoşbaxtam ki, Oqtay müəllim Cövdət müəllimin tərbiyəsi olub. Bütün Cövdət müəllimin xəsiyyətini, döydüyünü qəşək özünə qavrayıb. Davarçısı, Cövdət müəllimi demək olan ki, davarçısı, Cövdət müəllim əgər böyükləri tərbiyə verirsə, indi isə Oqtay müəllim bizim bu gənc uşaqlarımızın tərbiyəsini qoruyur və onları indi bir hələlər qədərini gördünüz. Nələr var orada, bir nağıldır, hekayədir. Mən Oqtay müəllimə öz təşəkkürüm bütün aləmin adından ona can sağlığınızı deyirəm. Allah onu bizim başımızdan əsirləməsin. Ona görə ki, bizim o gənc istedadları gördünüz, hamısı onun tərbiyəsinin nəticəsindədir.
Məni sevindirən alqışlar ortaya qalınır. Alqışlara, çoxdur ortaya qalınır. Mən inanıram Azərbaycan gəncləri gələcəkdə bir gün az qədər uzaqlar. Bəlkə ondan artır. Əsasən xoşbaxtım ona görə ki, bugünkü tədbiri görən mən indi rahat oldum, deyir dünyadan biri var, narazı gedəsən, dünyadan niqarançılıqla gedəsən, gözün qalsın dalda, nə olacaq, nə olmayacaq, mən isə, ürəyimizi sıxmayın, bu dünyadan rahat gedəcəm. Ona görə ki, mənim davamçılarım, onlar bir günləri gördünüz o Tahiri, gənc Tahir, 20 yaşında Tahir. Alkışlar onu. Əminə xanımın sənətin çox etibarın, eyvindaklı, namuslu, firiyyətli oğlanın əlində oldu. Həmi baletmeysirdir, həmi müəllimdir, həmi də büyük mənim rejissorum eləyib. Özü də elə bilməyiz ki, mən bu işlərə qarışmışam. Hamısı onun diyarına etibar elədim, etiqat elədim. Dedim, necə istəyirsən, o bayramını ölün keçir. Heç kəsə dəvət eləmə. Ölün keçir bunu. Daha demirəm ki, bugün onun oynamağını gördünüz. Onun oynamağı bu saat devlət konsertlərində həmişə dəvət olunur. O millət dostluğu meydana çıxanda, bu bizim gənc, istedadlı parçamızı dəvət edirlər ki, orada o çıqar rəqsi oynasın. Deməli, oynayan kimi də indi Tahir sayılıb, özünə ölkəm yer tutub. Mən indi Ramiz müəllim onun atasına, onun anasına, onların tərbiyəsinə, vaxtilə onlar məndə oynan oldular. İndi isə onun nəvələri, evlatları, görün, nə qədər biz borçlu qaldıq Ramiz müəllimə, Samaliyyə xanıma ki, indi onların o nəvələri balaca-balaca gördünüz, ot qoydular. Yəni ki, sözümün məhdəbi budur ki, mən bu dünyadan rahat gedirəm. Biri var, nigaran gedəsən, gözün dalda qalsın. Mənim heç də gözüm dalda qalmır. Mənim sənətimin davamçıları, iyi balalarım gəlir.